Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Laçın yolunda nəzarət buraxılış məntəqəsi necə qurulacaq? Xankəndi-Laçın yolunda etirazlar 74 gündür davam edir. Rus ordusunun mövqeleri bombalandı. Zəlzələnin sirri çözülür. Paşinyan Vardanyanla bağlı tapşırıq verdi. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Laçın yolu Azərbaycan ərazisidir. Ona görə də Azərbaycan burada nəzarət buraxılış məntəqəsinin yaradılmasını təmin edə bilər. Burada Ermənistanın nəyi istəyib istəməməsi bizə o qədər də lazım deyil. Bunu Telegraf.com-a Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev deyib. O qeyd edib ki, Laçın yolunda nəzarət buraxılış məntəqəsinin yaradılması Rus filməramlıları ilə yoluna qoyulacaq. Stat. Eyni zamanda bu prosesdə də 2 illik təcrübə var. Azərbaycan öz hədəflərinə çatır. Ona görə də Laçın yolunda geç-tez nəzarət buraxılışı yaradılacaq. Statın sonu. Qeyd edək ki, Münxen Təhlükəsizlik Konferansında Azərbaycan Prezidenti, ABŞ Dövlət Katibi və Ermənistanın Başnaziri ilə görüşdə nəzarət buraxılış məntəqələrinin yaradılması ilə bağlı məsələlər müzakirə edilib. Azərbaycanın qeyri-hökumət təşkilatları nümayəndələrinin Qarabağda Rusiya sülhməramlılarının müvəqqəti yerləşdirildiyi zonada keçirdiyi etiraz aksiyası artıq 74 gündür ki davam edir. Havanın soyuq olmasına baxmayaraq, aksiya iştirakçıları etirazlarını davam etdirirlər. Xatırladaq ki, dekabrın 12-sindən etibarən azərbaycanlı ekofeallar ictimaiyyət nümayəndələri sülhməramlıların postu yaxınlığında etiraz aksiyası keçirirlər. Aksiyada etiraz edənlərin əsas tələbləri Rusiya sülhməramlılarının komandanı Andrey Volkovun gəlməsi, azərbaycanlı mütəxəssislərin monitorinq aparılması üçün lazımi şərait yaradılması, ermənilərin Azərbaycan torpaqlarında ekoloji terrora son qoyulması, Ermənistanla sərhəddə Laçın istiqamətində ayrıca sərhəd və gömrük nəzarəti postlarının yaradılması, Azərbaycan ərazisinə qanunsuz silah daşınmasının qarşısının alınmasıdır. Ötən gün ərzində Ukrayna aviasiyası Rus qoşunlarının mövqelərinə 11 zərbə indirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bildirib. Raket qüvvələri və artilleriya qurğularımız düşmən heyəti və sursat ambarlarını vurub. Məlumatda qeyd olunub, əlavə olunub ki, Ruslar Kupyansk, Limansk, Bakhmut, Avdiyevski və Mədən istiqamətləri üzrə irəliləməyə davam edir. Nature Communications jurnalında dərc olunan araşdırmada elm adamları yer kürəsində 1600 km dərinlikdə 644 km diametrli metal nüvənin və bunun dəmir-nikel qarışığından ibarət olduğu argumentinin getdikcə ciddiləşdiyini bildirirlər. Elm adamları yeni kəşfin yer kürəsinin və zəlzələlərin necə yaranmasını daha yaxşı anlamağa kömək edəcəyini deyirlər. Seismik dalğaların təbəqələri necə əks etdirdiyini müşahidə edən tədqiqatçılar belə qənaətə gəliblər ki, yer kürəsi məşhur inancın əksinə olaraq 4 deyil, 5 qatdan ibarətdir. Həmin iddiaya görə su təbəqəsi, yer qabığı, maqma təbəqəsi və nüvə təbəqəsinin içində bərk və metaldan ibarət bir nüvə də var. Avstraliya Milli Universitetinin Yer Elmləri Tədqiqat Mərkəzinin əməkdaşı, tədqiqatın müəlliflərindən biri olan seismoloq Tıxan Sonfon bu haqda deyib. Bu araşdırmada ilk dəfə olaraq güclü zəlzələlərdən yaranan seismik dalğaların 5 dəfəyə qədər yerin bir tərəfindən o biri tərəfinə irəli-geri sıçradığını müşahidə etdik. Bu nəzəriyyənin təsdiqi elm adamlarına planetin necə yarandığını, onun maqnit sahəsinin necə inkişaf etdiyini və inkişafın necə davam edəcəyini daha yaxşı anlamağa kömək edə bilər. Fon bu təbəqənin indiyədək aşkar edilməməsini onun yuxarı təbəqəyə çox bənzəməsi ilə əlaqələndirir. Seismoloq əlavə edir ki, nüvənin qabığında çoxlu miqdarda dəmir-nikel ərintisi var. Tədqiqatçılar həmçinin deyirlər ki, istifadə etdikləri vibrasiya dalğaları bu yeni nüvənin anizotrop quruluşa sahib olduğunu göstərir. Bu elmi termin bir maddənin yaxınlaşdığı bucaqdan asılı olaraq fərqli xüsusiyyətlərə malik olması kimi şərh olunur. Anizotropiyanı izah etmək üçün ağac parçasını misal gətirən elm adamları parçanı damarlara perpendikulyar vurmaqdansa damarlar istiqamətində vuraraq qırmağın daha asan olduğunu söyləyirlər. Tədqiqatçılar yeni kəşf sayəsində seismik dalğaların müxtəlif istiqamətlərdə necə sürətlə yayıldığını və daxili nüvənin bu dalğaların sürətini yuxarıdakı təbəqədən fərqli olaraq dəyişdirdiyini müşahidə ediblər. Bu surət fərqli yeni təbəqənin aşkarlanmasına imkan verib.
Qondarma rejimin dövlət naziri Ruben Vardanyan bugün baş separatçı Arayk Arutyunyan tərəfindən vəzifəsindən azad ediləcək. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın pəs qəzeti yazır. Məlumata görə, dünən Arutyunyan və separatçı rejimin baş prokuroru Qurgen Nersisyan Ermənistan baş naziri Nikol Paşinyanla görüşüblər. Paşinyanın separatçıların başçısına Vardanyanın yerinə Nersisyanı təyin etməsini tapşırdığı iddia olunur. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.